Bismillahirrahmanirrahim. Hikmət xəzinəsinə budur açar. Ey həkim, odur fikrin əvvəli, odur kəmalın sonu. Odur fikrin əvvəli, odur kəlamın sonu. Nə iş görsən, Tanrının adı ilə bitir onu. Gəlib hamıdan əvvəl, hər bir varlıqdan qabaq, yaşayanlar içində əbədi odur ancaq. Qədim sonsuz cahanı odur quran, saxlayan, qələmlərin boynuna boyunbağı bağlayan, səxavət qaynağını o qaynatdı binadan, bütün var olanları yalnız odur yaradan. Günəşin kəmərinə ləl ilə ziynət verən, torpağa həyat donu, suya təravət verən, könül sahiblərinə əxlaq, hikmət göndərən, ruzu uman kəslərə ruzu neymət göndərən, İdrakin hər telinə düzüb inci mirvarı, düşüncənin gözünə işıq gətirən Tanrı. Uca pak alınlara səcdəni şanı vurar, cahanın şahlarına qızıldan tac qoydurar, tədbirlə bişənləri çiy bilib, verər bada, suçluların üzrünü qəbul eylər dünyada. Hər sifəti, vücudu, əzəli və əbədi, kainatın varlığı, yoxluğu əlindədir. Heçdir bu iki cahan ülviyyəti önündə, bir nəfəsdir ömrümüz əzəməti önündə. Tapılarmı cahanda onunla bəhs eyləyən? Varmı ondan savayı bu mülk mənimdir deyən? O vardı, hələ yoxkən yer, göy, ucalıq, alçaq, varlıq yoxa çıxsa da, o daim var olacaq. Çox gəzdi, çox düşündü peyğəmbərlər, alimlər, Tanrı vuran düyünü aça bildilər məgər? Onun elmi əzəldən dəryadır, necə dərya? Onun əbədiyyəti səhradır, necə səhra? Əvvəli ibtidasız, axırı intihasız, ilki sonu olmayan onun özüdür yalnız. Sənin vücudundakı cənnətə huri verdi, o nərgiz gözlərinə mərfət nuru verdi. Cahanda ondan savay hər şey gəldi gedəri, yalnız odur əbədi, müqəddəsdir cövhəri. Göydə min min cövhəri safa düzdü yaradan, sildi yoxluq tozunu gecənin saçlarından. Günə, aya don biçdi öz əli ilə yaradan, birinə ağ ipəkdən, o birinə qaradan. Səfra buludlarını dənizlərdən çıxartdı, çəmənlərdə Xızr üçün abi zəmzəm yaratdı. Səxavət baxçasına tazə bir nəfəs qatdı, söz quşunun səsini fələyədək ucatdı. O, nitqin baxçasına xurma verdi, ətirli. O, qulaq sədəfinə söz gövhəri gətirdi, qovdu şirin yuxunu göz pərdəsi dalına, can köynəyi geydirdi bədənin zülalına. Sözün əli uzundur, dartındı yaman yaxşı, Tanrı dərgahındakı daşla yarıldı başı. Çox gəzdi, çox dolaşdı ayaq yalın xəyallar, qapısından əli boş qayıtdı nalan naçar. Çox vurnuqdu düşüncə, anlamadı sirrini, göz axtarıb tapmadı Tanrının bənzərini. Ağıl dedi, aradım, ədəbsiz addım attım, ədəb onun özüymüş, yenə ona qayıtdım. Bu dünya neymətləri önündə bircə danə, güllərin yanında irən bağı əfsanə, nizaminin torpağı güc, qüvvət almış ondan, xırdaca bir danədir Tanrı dərgahından, xırdaca bir danədir Tanrı dərgahından.